Nizami Gəncəvi Beynəlxalq Mərkəzinin Cənubi Qafqaz Regional İnkişaf və Əməkdaşlıq Perspektivləri adlı müzakirələrində çıxışı zamanı Prezident İlham Əliyev bir sıra mühüm məsələlərə toxunub. O, Ermənistanın 30 il ərzində sərf yolla gedərək işğal faktına görə Azərbaycanla əməkdaşlıqdan, regional layihələrdən məhrum olduğunu və bununla da inkişafdan uzun 10 illiklər geri qaldığını bildirib. Bundan sonra da zaman itirmək Ermənistan üçün növbəti faciələrin müqəddiməsi ola bilər. Prezident çıxışında kommunikasiyaların bərpası və yeni daşıma dəhlizlərindən də danışıb. Müzakirələrimizin studiyamızın qonağı millət vəkili Sahib Aliyevlə davam etdiririk. Xoş gəlmişsiniz Sahib müəllim. Xoş gördük. Sahib müəllim, deməli Ermənistan siyasətçilərinin əksəriyyətində revanşist meyillər var və bu həqiqətən də Ermənistanı uçuruma aparan bir faktordur. Ermənistan sağlam qonşuluq siyasəti yürütmək üçün, sağlam qonşuluq siyasəti qurmaq üçün nə etməlidir? Yəni bu dövləti kim revanş bataqlığından çıxara bilər? Siz əslində bu siz dediyiniz tədbirdə cənab prezident bu haqda öz fikirlərini bölüşdü. Amma icazənizlə öncə ümumiyyətlə bu tədbir haqqında çox qısa bir məlumat vermək istəyərdim ki, biz bu Qarabağ savaşı başlayandan cənab prezidentin 3 master klasını gördük. Bir, savaşın gedişi zamanı ayrı və ayrı ölkələrin media təmsilçiləri ilə söhbətlərində, verdiyi intervyülərdə göstərdiyi masterclass, özdə intervyülərin əksəriyyəti bilirsiniz ki, kontur suallar üzərində qurulmuşdu. Bəzi hallarda isə qərəz açıq aydın hiss edilirdi, amma onlar çox ustalıqla yerlərini oturtdu və bilirsiniz ki, orada hətta jurnalistlərdən biri siz çox hazırlıqlısınız epiteti ilə də sonda cənab prezidentə müraciət edib. İkincisi, ekspertlər önündə bir master klasıdır. Bilirsiniz ki, beynəlxalq qurumların, beyin mərkəzlərinin təmsilçiləri ilə belə bir formatıdır. Üçüncüsü isə nəzərə alsaq ki, bu Nizami Gəncəvi klubunda 44 ölkənin 79 təmsilçisi var. Onların əksəriyyəti 20-dən artığı keçmiş prezidentlər və baş nazirlərdir. Yəni, görkəmli, vəzifə tutmuş insanlar, ekspertlərdir. Yəni, bir dənə də olsun sadə adam yoxdur. Və o, siyasətçilərin qarşısında bu dəfə, özellikle yüksək təcrübəli siyasətçilərin qarşısında bir master klasıdır. Və orada sadəcə söhbət Ermənistana yanaşmadan getmirdi. Və hətta konferansın adından göründüyü kimi, regional yanaşmada da sadəcə mövqə sərgilənmədi. Həm də böyük dövlətlərin regional yanaşmadakı rolları, kimin nə rol oynadığını və nə rol oynaya biləcəyi orada açıldı. Konkret olaraq sualınızın üzərinə gəldikdə isə cənab prezident qeyd etdi. Onun üçün o cəmiyyət xəstələnib, o xəstəlikdən qutarmalıdır. Bu, Azərbaycana fobiya xəstəliyidir. Bu, Türkiyəyə qarşı nifrət xəstəliyidir. Bu, öz yalancı uydurmalarına artıq inanmaq xəstəliyidir. Bu, xəstəlikdən qutarmalıdır. Bu, xəstəlikdən qutarmadıqları halda onlardakı ayıq siyasətçilər belə o revanşist çıxışlar kisəsləndirirlər. O çıxışların böyük əksəriyyəti səmimi çıxışlar deyil. O çıxışlar sadəcə xəstə cəmiyyətin ruhuna köklənən çıxışlardır. Özləri cəmiyyəti xəstələndiriblər. İndi isə həmən o xəstə cəmiyyətin əleyhinə getməmək üçün məcbur olub, bəli, onların istəklərinə yoxun çıxışlar edirlər. Yəni, reallıq budur. Sahib müəllim, prezident çıxışında Azərbaycanın Ermənistanla qonşu olduğunu və istəsə də istəməsə də buna qonşuluq siyasəti yürütməyə məhkum olduğunu bildirib və Azərbaycan vətən müharibəsini qələbə ilə sonlandırdıqdan sonra Ermənistana bir sıra jestlər etdi və bu jestlərə məsələn onu qeyd edə bilərik ki, Ermənistan vətəndaşlarına işğaldan azad olunan ərazilərdən keçərək Ermənistan şəhərlərini birləşdirən magistral yolun 21 kilometrliyindən istifadə etməyə icazə verdi. Eyni zamanda Gazprom şirkətinə, yəni Rusiyada təmir işləri gedən zaman Gazprom şirkətinə Azərbaycan ərazisindən Ermənistana qaz nəqlinə icazə verdi və bir ay müddətinə erməni istihlakçılar məhz bu qazdan istifadə etdilər. Eyni zamanda erməni hərbiçilərin Ermənistana təhvil verilməsi də bu jestlərdən biri idi. Ümumiyyətlə, bu jestlərin qarşılığında Ermənistan bütün dövlətlərə təşəkkür edir, yalnız Azərbaycandan başqa. Yəni, nə mani olur Ermənistana, Azərbaycana təşəkkür etməyə? Bilirsiniz, bu da yenə həmin fobiyaya bağlıdır. Özdə bu, bugünün reallığı deyil təəssüf ki. Bilirsiniz ki, Ermənistanda o 88-ci zəlzələ solunda, baxmayaraq ki, o zaman bizim soydaşlarımız oradan allahsızcasına və vəhşicəsinə qovulmuşdular. Hələ bəlkə deyil, o zəlzələ də bir Allahın bir cəzası idi. O zaman Azərbaycan buradan olaraq
kömək göndərdi, tikinti materialı göndərdi, xilas edici dəstə göndərdi. Və bilirsiniz ki, onlar bəlkə də bilərək bizim bir təyyarəni qəzaya uğratdılar. Bizim orada nə qədər xilas edicimiz həlak oldu. Onlar o zaman Fransanın o xilas etmə əməliyyatları zamanı ölmüş bir itinə başsağlığı verdilər, minnətdarlıq ifadə etdilər. Amma bu Azərbaycanın bu jesti qarşılığında bizim orada insanlarımız, xilas edilərimiz həlak oldu. Onların bir kəlmə, bir ifadə belə işlətmədilər. Və bu, bunların bizə yanaşmalarının bütün çırpaqlığı ilə ortaya qoyur. Yəni, sadəcə bu savaşla bağlı deyil ki, savaş dönəmində təbii ki, hər iki tərəfdən itkilər olur, bir çoxları doğmalarını itirirlər, ona görə ola bilər nifrət yaransın. Amma bu vaxtki savaş yox idi. Və bu cəmiyyətin nə qədər fobiya üzərində, nə qədər Azərbaycanlıya, Türkiyə nifrət üzərində yetişməsinin bir göstəricidir. Bu, bununla bağlıdır, bilirsiniz. Amma indi siz az öncə özünüz də dediniz ki, cənab prezidentdən misal gətirdiniz ki, əməkdaşlığa hazırdır və bütün bu addımları biz atırıq da. Bu, bizim təkcə jestimiz deyil, bilirsiniz. Ümumiyyətlə, güclü həmişə mərhəmətli olmalıdır. Və biz mərhəmətli hərəkət etməliyik. Amma bizimlə qarşımızda duranların kimliyini unutmamaq şərti ilə, onların növbəti dəfə baş qaldırmalarına imkan verməmək şərti ilə əməkdaşlığa getməliyik, gedəcəyik də, cənab prezident bunu deyir və eyni zamanda cənab prezidentin orada çıxışında bir məqam da var ki, deyir, biz bu Güney Qafqazda eyni bir vahid orqanizmiyik, əslində belədir. Yəni, əslində belə götürəndə, dünya çapında götürəndə Güney Qafqaz, bütövdə regionun özü çox kiçik bir nöqtədir. Və doğrudan da sən istəyirsən ki, daha böyük uğurlara imza atasan. Onun üçün də gərək vahid orqanizmi kimi çıxış etməyi bacarasan. Bu da bir reallıqdır və başqa bir reallıq da var. Beynəlxalq normalar var, beynəlxalq hüquq var. Azərbaycan beynəlxalq normalara, beynəlxalq hüquqa əməl edən dövlətdir. Elə bu savaş zamanı da, elə məhz buna əməl etdi. Həmən o beynəlxalq normaların tələbləri bilirsiniz ki, yerinə yetirilmirdi. Azərbaycan güc tətbiqi ilə bunu yerinə yetirdi. Söhbət o BMT-nin 4 qətnaməsindən gedir, yerinə yetirilməmiş qətnaməsindən gedir. Yəni, buna görə biz bu addımları atmalıyıq və atacaq. Prezident çıxışında Zəngəzur dəhlizinə də toxundu və onun əhəmiyyətindən danışdı. Eyni zamanda bölgədə unikal əməkdaşlıq formatı yaratdığını bu dəhlizin qeyd elədi. Ermənistan bu dəhlizin özünün xilas qapısı olmasını dərk etməlidir. Yəni, nəyə görə bunu dərk etmir ki? Yəni, bu Zəngəzur dəhlizi Ermənistanın xilas qapısıdır. Yəni, Avropaya çıxışını təmin edir. Eyni zamanda da prezident qeyd elədi ki, Zəngəzur dəhlizi vasitəsilə Ermənistan özünün iki dost ölkəsinə çıxış əldə edir. Bu, İranla Rusiyada. Yəni, bu da mənə elə gəl ki, məqsədli ifadə idi. Çox düzgün qeyd etdiniz. Bilirsiniz, cənab prezident heç zaman elə-belə təsadüfi ifadələr işlətmir. Yəni, Rusiya ilə Ermənistanın dostluğuna gəldikdə, dostluq bilirsiniz, ümumiyyətlə, dostluq da, müttəfiqlik də bərabər çəkili tərəfdaşlar arasında olur. Rusiya ilə Ermənistandan asılı heç kimə sir deyil. Və cənab prezident o tədbirdə də vuruladı ki, Rusiya, daha doğrusu Ermənistan həm siyasi baxımdan, həm hərbi baxımdan, həm də iqtisadi baxımdan çox asılı bir ölkədir. Kimdən asılıdır? Aydın məsələdir. Dostluq məsələsinə gəldikdə, özəlliklə İrana yanaşmada, bilirsiniz, cənab prezidentin bir ifadəsi vardır ki, bizim məscidləri yerlə yiksən edənlərlə, bizim məscidlərimizdə, dağıdılmış məscidlərimizdə donu saxlayanlarla müsəlman dövlətləri dost ola bilməz. Amma çox təəssüf ki, və yenə deyirəm, çox-çox təəssüf ki, biz bu dostluğu görürük. Və söhbət özdə eyni mədəni dəyərləri bölüşdüyümüz bir ölkədən gedir. O ki, qaldı bu Zəngəzur dəhlizinin açılması reallığını dərk etməməli. Bu dəhlizin açılması çox yaxşı dərk edirlər. Bunun onlara nə verəcəyini çox gözəl dərk edirlər. Yenə də deyirəm, bunlar həm bu seçki qabağı reallıqla bağlı, həm də cəmiyyəti o qədər xəstələndiriblər ki, o xəstə cəmiyyətə uyğun oynamağa məcburdurlar. Amma siz fikir verdinizsə, Nikol Paşinyan Ermənistanın baş naziri. Düzdür, deyirdi ki, bu dəhliz deyil, amma Naxçıvanı Zəngəzurla birləşdirən, Zəngilanla birləşdirən yol açılacaq. Bizim üçün onun önəmi yoxdur ki, erməni tərəfi onu dəhliz adlandırır, ya planetar yol adlandırır, ya ümumiyyətlə cığır adlandırır. Bizim üçün əsas odur ki, o yol işləyəcək.
Azerbaycan'ın bir hissesiyle diğer hissesi arasında bağlantı yaradılır ve bu sadece Azerbaycan'ın bir hissesiyle diğer hissesi arasında bağlantı değil. Hem de ne bağlantısıdır bunu bizim hamımız çok güzel dərk edirik ve karşı tarafta dərk edirik ki doğrudan da bu onlar için hakikaten çıkış yoludur. Cənab Prezident həmin tədbirdə açıqladı. Bu çıxış yolu olmadan Ermənistana investisiya gəlməyəcək. Çünki Ermənistan kommunikasiya dalanındadır. Kommunikasiya dalanında olan bir dövlətə heç kim investisiya qoymur. Bilirsiniz ki, ən varlı diasporlardan biri erməni diasporudur. Erməni diasporu özü belə investisiya qoymur. Onda başqaları necə ola bilər ki? Başqa sahibkarlar ora ağırlarını itiriblər, gətirib investisiya qoysunlar. Yəni, siz fikir verəcəksiniz ki, bu ritorika dəyişəcək. Siz fikir verdiniz, Nikol Paşinyan indi nə deyir? Nikol Paşinyan indi deyir ki, bəli, keçmiş SSRİ sərhədlərinin bərpa olunması ilə bağlı, SSRİ dövründəki sərhədlərin bərpa olunması ilə bağlı danışıqlar gedir. Və başqa nə deyir? Və onu da deyir ki, indi siz nə istəyirsiniz? Biz yenidən beynəlxalq səsküyü qaldıraq. Siz fikir verdiniz? Beynəlxalq səsküyü qaldırmaları heç bir effekt vermədi. İndi isə artıq özü də etiraf edir ki, biz danışıqlar aparırıq ki, o keçmiş SSRİ dövründəki Azərbaycan, Ermənistanda sərhədləri bərpa olunsun. Orada hət Naxçıvandakı işğal altında olan Kərki kəndində, eyni zamanda Qazağın işğal altında olan kəndlərinin qaytarılması məsələsində istər-istəməz vurğuladılar. Yəni, növbəti etapda sözüm ondadır ki, növbəti etapda onlar məhz bunun qaçılmaz olduğunu, hətta özlərinin maraqlarına daha çox imkan verdiyini, özlərinə xas, belə deyək, fantaziyaya varmaqla öz cəmiyyətlərinə sırmağa çalışacaqlar. Elə yeri gəlmişkən, sahib müəllim, Ermənistandakı hazırki vəziyyəti necə qiymətləndirirsiniz və seçkilər yaxınlaşır parlament seçkiləri və bu seçkilərdə kimin qələbə qazanacağını proqnozlaşdırırsınız? Bilirsiniz, aparılan, belə deyək, araşdırmalar onu göstərir ki, seçkilərin üçdən biri Nikol Paşinyana və onun partiyasına səs vermək fikrindədirlər. Eyni zamanda onun əsas rəqibi rolunda çıxış edən Robert Köçəryanın tərəfdarlarının sayı Nikol Paşinyan içindən 5-6 dəfə azdır. Yəni, elə bir nifrət qazanıb ki, ümumiyyətlə, Qarabağ klanı orada. Onların heç bir təmsilçisinin qələbə çalma şansı yoxdur. Amma o da görünür ki, Ermənistanın aslı, həm də cənab prezident vurguladığı kimi siyasi baxımdan aslı olduğu ölkə Nikol Paşinyanın bu dəfə də keçən dəfəki sayaq hökumət formalaşdırılmasını istəmir. İstəyir ki, düzdür, Nikol Paşinyan qələbə çalsa belə, indiki qədər sərbəst ola bilməsin və ondan daha çox Rusiya yanlılar parlamentdə güclü bir fraksiya toplayaraq həmişə başının üzərində Damokl qılıncı rolu oynasınlar. Ona görə də hiss olunur ki, orada yeni bir konfigurasiya formalaşdırılır. Bu, Vanitsyanla keçmiş təhlükəsizlik xidmətinin rəisi ilə Ser Sərkisyanın partiyasından qalan tört hökümtüləri birgə birləşdirib, nəsə bir şey əmələ gətirmək istəyirlər. Ola bilər ki, sonra o qüvvələr təzdən birləşdirilsin, seçkilərdə müəyyən uğur əldə etdikdən sonra. Reallıq bundan ibarətdir və reallıq ondan ibarətdir ki, hətta seçkilərdən sonra da Ermənistanda bu qarşı durmalar permanent xarakter alacaq. Bilirsiniz, Ermənistanda ümumiyyətlə, əhali siz fikir verdinizsə, bu Gellapın apardığı sorğularda, əhalinin 40%-ə yaxını istəyirlər ki, Ermənistanın başında ümumiyyətlə indi siyasətdə təmsil olunmayan, hətta Ermənistanın özündə təmsil olunmayan kimsə gəlsin, dursun. Bu çox acınacaqlı bir vəziyyətdir və bu onların, cənab prezidentin də vurguladığı kimi, ölkələrin hansı səviyyə gətirdiklərini ortaya qoyur. Ona görə də böyük dövlətlər də mənə elə gəlir ki, bu məsələdə öz rollarını oynamalıdırlar, özəlliklə də Amerika Birləşmiş Ştatları. Yəni, Rusiya orada müəyyən rol oynayır, amma Fransanın oynadığı rol qətiyyən müsbət rol deyil. Eyni ilə o xəstə cəmiyyətə köklənən bir roldur. Amma Amerika Birləşmiş Ştatları müəyyən rol oynaya bilər, yeri gəlmişən cənab prezident orada da vurguladı. Həm üç tərəflə əməkdaşlıq formatı yaradılmasında söhbət region ölkələr arasındakı üç tərəflə əməkdaşlıqdan, yəni konkret olaraq Güney Qafqazda Azərbaycan, Gürcistan və Ermənistan arasında olan əməkdaşlığı gedir. Həm də cənab prezident vurğuladı Ermənistan rəhbərliyini onun Azərbaycanla əməkdaşlıq etməkdən başqa ayrı yolu qalmadığına
inandıra bilərlər. Eyni zamanda prezidentin ünvanlanan sualların birinə cavabında prezident qeyd elədi ki, artıq münaqişə bitib və Azərbaycan Birləşmiş Ştatlarla hərbi əməkdaşlıq etmək istəyir və bu əməkdaşlıq Azərbaycana gələcəkdə nə vəd edir? Bilirsiniz, bəzi çevrələr var ki, Zəngəzura qoşun yetmək haqqında danışırlar. Üzdə bizə bir söz deyir, gedir Ermənistanda başqa məsələlər edirlər. Əl altdan hiss olunur ki, o uydurma rejimin tör töküntülərinə yardım edirlər. Yəni, bütün bu reallıq ondan xəbər verir ki, Azərbaycan daha da güclənməlidir. Və hərbi baxımdan da daha da güclənməlidir. Ona görə də biz bütün tərəfdaşlıq formatlarından istifadə etməliyik. Biz necə ki, dost İsraildən silah və hərbi texnika almışıq, digər dövlətlərdən, o sıradan Birləşmiş Ştatlardan da almalıyıq. Və ala da bilər, yorasında deyim ki, bizim bir təcrübəmiz var. Birləşmiş Ştatlar Azərbaycan sərhəd qoşunlarını ən çağdaş texnika ilə təmin olunmalarında, hərbi təyinatlı texnika ilə təmin olunmalarında böyük rol oynayır. Bilirsiniz ki, 100 milyon dollardan artıq yardım məsələsi də var. Yəni, doğrudan da biz Birləşmiş Ştatlarla əməkdaşlığa tam hazırıq və bu əməkdaşlıq hər iki tərəf üçün faydalıdır. Sadəcə, cənab prezidentin də vurguladığı ki, mənə qarşı tərəf regionla bağlı siyasətini tam formalaşdırmayıb bu seçkilərdən sonra. Bu formalaşdırmadan sonra baxacaq, hansı addımlar atılacaq. Təşəkkür edirəm, Sahib müəllim. Qonağımız millət vəkili Sahib Aliyev idi. Biz Nizami Gəncəvi Beynəlxalq Mərkəzinin Cənubi Qafqaz Regional İnkişaf və Əməkdaşlıq Perspektivləri adlı müzakirələrində Prezident İlham Əliyevin çıxışı zamanı toxunduğu məsələləri müzakirə edirdik. Görüşənədək.